Aslan uşaqlar üçün qarğı dalı basırıram. Dostlar, bu qara moruqdur. Yəni calaq yeni dəyişmiş qara moruqdur. Bunu əkirik, bura ağaca üzüm kimi belə ağaca belə atlanacaq qəşəng. Bismillah. Mən tutum, sən doldur. Dostlar, bu da qırmızı moruq, yəni malina deyirik. Bunlar da onlandır. Hər kəsin əkdiyi, pişdiyi, Allah xeyir eləsin, içində də mənim balalarım. Salam dostlar, hoş gördük hər birinizi. Dostlar, 7 gündür ki həyatda suda işləyir. Baxın, görün nə bərbad gündədir. Bir də təmizləməyə başlayırıq. Yine görüşürüz. Yok, yine görüşürüz. Yok, yine görüşürüz.
içinde de ne yapalım. Bu qara moruq çoludur. Bunu bu formada bağlamamın səbəbi odur ki, biz bu ağacı tərbiyə edirik. Yəni ki, ağacı yan formada məftilə bağlayırıq. Bu artıq bu formanı alacaq və buradan çıxan bu zoğlar hamısı qalxacaq yuxarı. Bugün kakoslu kete hazırlayırız. Çok maraqlı bir dadı var. Bunun için bize lazımdır 400 stekan un, 300 gram kereyağı, 2 yumurtanın sarısı, 1 çay kaşığı çaylı soda, 1 stekan katıl, içli için 1 stekan kakos, 2 stekan şeker. Bir şey hazırlamasını.
yağla unu unac edirik. Əlavə elədim. Bir stəkan qatıq çay qaşığı çayın soda qarışdırırıq. Çox yoğurmuruq, təmiri bir balaca toparlayırıq. Biraz əlimizlə düzəlişdiririk, təmiri yayırıq. Yaydığımız təmiri qatlayırıq. Qatladığımız təmiri 4 hissəyə böldük. Kündə halına salıq, ehmalca. İçlik hazırlayırıq, 1 stəkan kakos. Stəkan şəkər. Tökürəm. 5 qaşıq içlik tökdüm. Üzərinə yumurta sarısı çəkirik. Üzərinə çəngəllə bəzəklər vururam.
180 dərəcə sobada 600 qızarana kimi bişiririk. Dostlar, indi yeməyimizi hazırlayırıq. Mangal üstü steak, bir də ki, plov hazırlayırıq. Plov üçün su qoyuram. Suya duz tökürəm. Plov üçün bizə lazımdır 1 kg düyür, 200 qram yağ, duz, altını qazmaq üçün 3 yumurta, 3 xörək qaşığı un lazımdır. Steyki hazırlamaq üçün adam sayına görə belə tikələr, hərəyə bir tikə, 3 ədəd qivi, marinə eləyəcək bundan, duz, istiyot, pul biber, kəkri otu. Su qaynadıqdan sonra düyün içərisinə dökürük. Un qatıq. Yumurtanı əlavə edirəm. Birazca duz. Bunları yaxşıca qarışdırırıq. Azca da sarı köz. Əgər düyü belə qırılırsa da demək ki, hazırdır. Qazanın dibinə bir az yağ tökürük. Düyüdən bir qaşıq kimi götürürük. Yağ tam sindikdə qazmağı hazırlayırıq. Hazırladığımız qarışımı qazanın dibinə tökürük. Qazanın dibinə yayırıq. Biraz bərkidikdən sonra plov üzərinə tökürük. Bir qaşıq yağ tökürəm plov düyünün içərisinə. Qram yağ tökürük. Yarısını dibinə tökmüşdük, yarısını da üzərinə tökürük. Üzərinə sarı kök tökürük. Bir stəkan da qaynar su tökürük. Bunu örtüb vam ocaqda dəmləməyə qoyuruq. Dəyərli izləyicilər, artıq iftar az qalıb. Buranı da səliqəyə saldıq, betonladıq. İstəyirəm bu günləri, günlər yerə bir maraqlı bir yemək bişirim. Steak. Əslində bunu ingilisində beef steak deyirlər. Thank you.
Deməli, əti düzlüyüb, istotlayıb, kəşəti vurandan sonra deşirik. Ki, yəni onun arasına o tam keçsin və qibini beləcə kəsib arasına qoyuruq ki, əti bir az da olsa yumşalsın. Bunlar bunun deşəyə vermir. O düzlüyü adıqlarını deyir. İçin arasına keçsin də. Duzun yaşdı. Yenə kəkli yotunu mangalın üstə çəkməkdə çox gözəl iyi verir kavaba. Qəbul olsun, dua edənlərin duaları yerinə gitsin. Dəyərli izləyicilər, qibini ətin üzərinə çox saxlamaq olmaz. Baxın, görə qədər. Allahım, bütün duaları qəbul edin. Amin, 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 amin. Suya duz töktüm, keçup tökürəm. Ət bişənə yaxın. Üzərinə sos çəkirik ki, soçun olsun, dadlı olsun, həm rəngi gözəl olsun. Dəyərli izləyicilər, əslində steak xüsusi bəslənmiş heyvandan olur. Onun da ətinə mərmər ət deyirlər, yəni ətin arasında yersiz yağ təbəqələri olur. Bu da bizim heyvanların ətindəndir. Ona görə də bunun suyu, özündən belə su vermir. Və günür su verməməyinə görə belə sosundan yağlayır ki, yəni quru olmasın. Thank you.
Thank you.